Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün sizlərə yeni yasamalıda Bəyaz Makitin yanında satışa çıxmış super təmirli mənzili təqdim edəcəm. Mənzilimizin ümumi sahəsi 127 kvadratmetrdir, 4 otaqdan 3 otağa düzəlmədir. Qazı suyu işığı daimidir, sənəd çıxarış kupçadır. Mənzilimiz yerləşir 17 mərtəbəli binanın 11-ci mərtəbəsində. Mənzilimizin giriş xol hissəsi, Gönüşül Cəmalik xolumuz var, 2 ədəd sanitar qovşağımız var. İndi isə sol tərəfdə mənzilimizin yataq otağından başlayaq mənzilimizi təqdim etməyə. Burada mənzilimizin yataq otağı yerləşir. Döşəməmiz palıd parketdir. Mənzilimiz yel çəkən skvaznoy mənzildir. Yataq otağından mənzilimizin eyvanına çıxışımız var. Bura mənzilimizin bir yataq otağı. Yenidən xolumuzu sizə təqdim edirəm. Burada isə mənzilimizin mətbəx hissəsi yerləşir. Mənzildə görülən əşyaların hamısı mənzilin qiymətinə daxildir. Mətbəximizdən də eyvanımıza çıxışımız var. Mənzil bahalı təmir olunub, keyfiyyətli materiallardan istifadə olunub. Otaq qapılarımız taxta qapılardır, kraskalı taxta qapılardan istifadə olunub. Parketimiz bahalı parketdir. İndi isə mənzilimizin digər yataq otağını sizə təqdim edim. Çox geniş ölçüyə malik otaqlarımız var. Bütün əşyalar rahatlıqla mənzilə yerləşir. Bu yataq otağından da mənzilimizin eyvanına çıxışımız var. Bütün otaqlardan mənzilin eyvanına çıxış mövcuddur. Mənzilimizin yataq otağı. Yenidən xol hissəmizi sizə təqdim edirəm. İndi isə mənzilimizin qonaq otağı ilə ətraflı tanış olaq. Qonaq otağımız çox böyük ölçüyə malik qonaq otağıdır. Burada 2 ədəd otaq olub, birinin arası götürülüb, qatılıb, geniş qonaq otağımız yaranır. Buradakı əşyalar da mənzilin qiymətinə daxildir. Mənzilimizin şəhərə super görüntüsü var. Gün çıxan tərəfə baxır. Metroya 5-7 dəqiqəli piyada məsafədədir. Məktəbin o tərəfində inşaatçılar metrosu yerləşir. Qonaq otağımız, stadion boyda qonaq otağımız var. Döşəməmiz parketdir. İndi isə mənzilimizin sanitar qovşaqlarından sizi tanış edim. Burada mənzilimizin bir sanitar qovşağı yerləşir. Xol hissəmiz. Burada isə digər sanitar qovşağımız yerləşir. Sanitar qovşağımız da kifayət qədər böyük ölçüyə malikdir. Bir daha mənzil haqqında ümumi məlumatı qeyd edim. Mənzilimiz yerləşir Yeni Yasamalda Bəyaz Marketin yanında. İnşaatçılar metrosundan piyada 5-7 dəqiqəlik məsafədə yerləşir. Qazı suyu işığı daimidir, sənəd çıxarış kupçadır. Ümumi ölçüsü 127 kvadratmetr ölçüyə malikdir. 4 otaqdan 3 otağa düzəlmədir. Əşyalı satılır. 17 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. Videonu bəyənib kanala abunə olmağı unutmayın. Mənzil haqqında fikirlərinizi rəy bölməsində qeyd edə bilərsiniz. Mənzilin qiyməti və əlaqə nömrəmiz rəy bölməsində qeyd olunacaqdır.